Surakanda çempiyonun oyunundayız. 2021-2022 iller mövsümünde artık çempiyonluğu təmin etmiş Qarabağ bugün Zira ile karşılaşır. Qarabağda kapını Luka Kugashashvili görüyor bugün 55. Bedavi Hüseynov 30. Abbas Hüseynov 15. Leandro Andrada 27. Toral Bayramov ve 22. Musa Kurbanlı. Zira'da kapını Anar Nazirov koruyacak. 8 ilki Muradov, 2 Sertan Taşkın, Ramil Diniyev, Afan Mühendisi ise İlham Əliyevdir. Böylelikle meydan mərkəzindən Zira futbolçuları oyuna başladılar. İleriye doğru uzun ötürmə deyil ve Toral Bayramov orada topa yelənir. Acı acılı ve qapçı Anar Nazirov. Böyle Sungayta təxəssüs almış oyu. Bundan başqa Qarabağ ayın 15-də Sabahlı maç ve Şeydayev top kapı direğine deyir. Sabah açıla bilərdi. Bir qədər əvvəlki epizodun təkrarı. Burada top Şeydayevə tərəf gəldi. Qapçı ilə özbə-öz qaldı ancaq. Qarabağın cümçüsü vurdu top. Qapı dirəyindən geri qaydı. İsmail İbrahimli yıxıldı. Çatmadı topa Keita. Orada irəliməyə çalışır. Keita keçdi bir futbolçu. Keita. Bəhlu Mustafa Zadı var qarşısında. Keita top atıb qaçır. Və son anda Bəhlu topu meydandan çıxara bildi. Qapısı önündə baxırıq təkrara. Bax burada Bəhlul yaxşı oynadı və ikinci zərbə. Qapı qarşısına ötürülür top. Kugashashvili yenə də çıxışda o qədər inamlı oynamamışdı amma ikinci zərbədən topu oynadı axırdır. Yenidən Leandro Andrada. Ötürdü topu cərbədən çoxsa dirəl çox təhlükəli idi. Anar Nəzirov yumruğu ilə çıxarır topu. İsmail İbrahimli. Toral. Bu dəfə Çantakyas başla uzaqlaşdırdı. Daha bir ötürmə cərimə meydançasına və top düz Anar Nəzirovun qucağına gəlir. Hakim Eftis səsləndi. Leandro Andrada. Andrada zərbəsi top. Qapıdan aralı keçir. Ötürmə irəliyə. Və burada bədavi. Keita qapı boşdu. Qapıya zərbə vuracaq mı Keita? Keita ama bədavi daha sonra səhvini düzəldi. Toral Bayramov. Şeydayev. Cərməkdə açısındadır. Şeydayev ötürdü topu Musa Qurbanlı. Ama zərbə vurmağına imkan vermirlər. Anar Nəzirov topu uzaqlaşdırır. Xaymə Romero. Qapı qarşısına ötürmə Xaymədən. Və Bəhlul başlı fərq edə bilər. İndi qapıya doğru zərbə. Top geri qayıdır. Və Leandro Andrada zərbəsi alınmadı. Amdaoui topu qəbul etdi. Zira əks hücuma çıxır. Amdaoui topladı. Yenidən Keita'ya qaytarır topu. Bəhlul və artıq həmin oyunda böyük ehtimalla Qarabağ tam əsas heyətlə oynayacaq. Qapı qarşısına ötürmə Bəhlul Mustafazadə ama uzaqlaşdırır. Zira futbolçuları topu cəlb meydançasına. Yenidən Almeyda'ya qaytardı topu. Almeyda yaxşı gördü. Orada Musa Qurbanlı topu saxladı. Çöndü Musa Qurbanlı. Hələ də topladı. Xaymə Romero qaytardı topu. Musa Qurbanlı ama zərbə vurma imkan tapmır Musa Qurbanlı. Cərimə meydançasına yerə yıxılır. Musa Qurbanlı ötürdü topu cərimə meydançasına tərəf. Çıxarırlar topu. Coşqun Diniyev. Şeydayev topladı. Şeydayev. Şeydayev imkan axtarır. Ötürdü qapı qarşısı. Qapıya doğru zərbə. Leandro Andrada vurdu top və Zirən futbolçusu sol anda korneri yerine yetirir. Leandro Andrada özü, kapı karşısında onun ötürmesi. Kapıya doğru daha bir zərbə Anar Nəzirov. Toral Bayramov'un vurduğu top ve Anar Nəzirov komandasını xilas edir bu epizodda. Bir qədər əvvəlki epizodların təkrarı, iki təhlükəli epizod. Burada Toral Bayramov'un vurduğu topu Anar Nəzirov tutabildi. Zərbə düzdü, o qədər qüvvətli alınmamışdı. Sol ayağla birbaşa topu kapıya göndərməyə çalışdı Toral Bayramov. Ozoviç topu geri qaytardı. Almeyda sağca uzun ötürmə. Basenov topu meydana açıqmayıb. Qapı qarşısına ötürür topu və orada qayda. Burada. Top səhv etməmsə havada ikən bəli meydanı tərk etmişdi. İsmail İbrahimli. Bu dəfə solcana ötürmə, sağcana ötürmə. Basenov ötürdü, qapı qarşısına ötürür. Məvən qapıya doğru zərbə. Çox təhlükəli idi Ozoviç. Ozoviçin zərbəsi və Anar Nəzirov cərimə meydançasına ötürdü və saxlamadan birbaşa Ozoviçin zərbəsi Anar Nəzirov komandasını qoldan xilas edir.
Spor rəqibi Neftçiyə qarşı keçirmək olacaq öz meydanda Ozobiç. Cərmək açısı ötürmək Kim Muradov. Orada Musa Qurbanlı rəqibi səhv etmək məcbur etdi. Ozobiç top qapıdan alı keçir. İki Muradovdan alan məhz Musa Qurbanlı idi. Boşuydu ama indi qismət ona yaxın oynamağa başladı. Almeyda ötürmə cərmək açısına tərəf. Və burada Anar Nəzirov top. Anar Nəzirovdan meydan tərk edir. Final pıtı səslənir, Qarabağ çempion olduqdan sonra ilk oyunda Zirə ilə üzə gəldi və qolsuz HÇÇ qeydə alındı. Qeyd etdim ki, bu komandalar bu mövsüm bir daha üzə gələcəklər.